Moskvada miqrantlar arasında kütləvi dava düşüb. Orta Asiyadan olan onlarla miqrant Moskvanın Kuzminki metro stansiyası yaxınlığında kütləvi dava salıb. Bu barədə Rusiya Daxili İşlər Nazirliyi məlumat yayıb. Rusiya hüquq mühafizə orqanlarının məlumatına görə davada 200 nəfər iştirak edib. Dava zamanı münaqişə iştirakçıları yol hərəkətinə mani olublar. Davada iştirak edən 20 nəfər polis tərəfindən saxlanılıb. Kütləvi davada bir neçə nəfər yaralanıb. Bəziləri isə ağır bıçaq xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Qeyd olunur ki, davada Özbəkistan, Qazaxıstan və Tacikistan sakinləri iştirak edib. Hadisənin dəqiq səbəbi hələ də məlum deyil. Faktla bağlı araşdırma aparılır.